Dini qurumlarla iş üzrə Dövlət Komitəsi vətənpərvərlik milli mənəvi dəyərlərimiz kimi mövzusunda konfrans keçirib. Konfransa dini qurumlarla iş üzrə Dövlət Komitəsi və Qafqaz Müsəlmanları İdarəsinin rəsmi şəxsləri, dini konvensiyaların rəhbərləri, gənclər iştirak edirlər. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədr müavini Çingiz İsmayılov cəmiyyətdə vətənpərvərliyin təbliğinin zəruri və aktual olduğunu söylədi. Gənclər arasında vətənpərvərliyin təbliğində təhsil müəssisələri, müəllim və pedaqoqlarla yanaşı, din xadimləri dini icmaların da iştirak etməsinin zəruriliyini vurğuladı. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin dinşünaslıq ekspertizası şöbəsinin müdiri Nahid Məmmədov, Qafqaz Müsəlmanları Dini İdarəsinin sədr müavini Hacı Fuad Nurullayev, Bakı Şəhər Dağ Yahudiləri Dini İcmasının sədri Milik Yevdayev və digər çıxış edənlər mövzu ətrafında öz fikirlərini bildirdilər. Qeyd etdilər ki, vətənpərvərliyin təbliğində bütün dini konvensiyalar, icmalar da yaxından iştirak etməlidir. Konfransın əsas heyətini məhz gənclər təşkil edir. Bu da təsadüfi deyil. Çünki vətənpərvərliyin təbliği məhz gənclər arasında çox əhəmiyyətlidir və konfransımızda təkcə dindar gənclər deyil, eyni zamanda dünyəvi gənclər də iştirak edir. Biz hesab edirik ki, din mənəviyyat məsələsi olduğu üçün biz vətənpərvərliyə həm də milli mənəvi dəyərimizin tərkib hissəsi kimi yanaşırıq. Başqa ifadə ilə desək, vətənpərvərlik yüksək mənəviyyatın nəticəsi və göstəricisidir. 2016-cı ilin aprel döyüşləri göstərdi ki, Azərbaycan gəncləri bizim düşündüyümüzdən də vətənpərvərdirlər.